Xaçmaz rayonunda hazırda yaş 18'dən yuxarı olan vətəndaşların peyvəndlənməsi, həmçinin 3-cü doza vaksinin vurulması prosesi aparlar. Vaksinasiya zamanı yarana biləcəyi sıxlığın qarşısının alınması məqsədi ilə peyvəndlənmə təkcə rayon mərkəzində deyil, səyyar briqadalar vasitəsilə kəndlərdə həyata keçirilir. Bütün vaksin otaqlarında təbibin təlimatlarına uyğun zəruri şərait yaradılıb. Vaksin ilk mərhələdə risk qrupuna daxil olan əhaliyə, səhiyyə işçilərinə, müəllimlərə, hüquq mühafizə orqanı əməkdaşlarına və yaşlı sakinlərə, həmçinin onların ailə üzvlərinə vurulur. Mənə bu iğnəni çağırıb vurdular. Çox səhətim yaxşıdır, gözəldir, qəşəngdir. Qalanlarla rəva bilərdim ki, gəlib onlar da İğnəni vursunlar, hər şey qaydasını salamaqda heç bir şey hiss eləmirəm, sağlamlıqdan başa. Səhətimdə heç bir problem yoxdur, özümü yaxşı hiss eləyirəm. Mən tövsiyə edərim ki, bütün Azərbaycan xalqı gəlib bu peyvəndi vursun. Rayonda 2 vaksinasiya məntəqəsi və hər birində isə 4 vaksinasiya otağı var. Hər 2 məntəqədə əhali vaksinasiyaya cəlb olunublar. İlkin olaraq vaksinasiyaya gələnlər həkim müayinəsindən keçir, qeydiyyata aparıldıqdan sonra isə vaksinasiya otaqlarına göndərilir. Vaksin olunmuş vətəndaşlar 30 dəqiqə ərzində həkim nəzarətində gözlənilir və hər hansı bir problem olmazsa evə göndərilir. Birinci, ən çox da üçüncü dozalar vurulur. Əhali çox aktiv iştirak edir. Bugün mən haradasa 45 xəstəyə vaksinasiyaya göndərmişəm. Müayinə otağıdır burada, xəstələr müayinə olunur. Əks göstərişi olan xəstələri müayinəyə təzə müalicəyə göndərilir. Vaksinasiya preparatının tərkibində olan ingredientlərə reaksiyalar. Ni vaxtı ilə immunizasiya olunan xəstələr reaksiya veribsə, uşaq vaxtı qızılcadan ya başqa peyvənddən və ya hal-hazırda birinci dozada çox reaksiya veribsə, ikinci doza əks göstəriş sayılır. Kəskin xəstəliklər, qripli temperaturalı adamlar, kəskin hipertenziyalı yüksək təzyiqi olan adamlar vurulmur. Müayinə olunur, müalicəyə göndərilir, sabitləşəndən sonra təkrar vurulur. Onu da qeyd edək ki, vaksinin əsas əhəmiyyəti immuniteti gücləndirmə yolu ilə xəstəlikdən qorunmaq, infeksiyanın ötürülməsini məhdudlaşdırmaq, ölüm halının qarşısını almaq və nəticədə səhiyyə sisteminə düşən yükü azaltmaqdan ibarətdir. Hazırda rayonda strategiyaya uyğun olaraq vaksinasiya uğurla davam etdirilir. Nərgiz Zəhiyayeva, Xanlar Cəbrayılov, İnteraz.